kanalımıza müraciət edən 2020-ci il iyul ayında həbs edilən Aslan Qurbanovun qardaşı Əbsalam Qurbanov bildirir ki, 20 iyul 2021-ci il tarixində 20 saylı cəza çəkmə müəssisəsində qardaşı ilə görüşüb və hal və vəziyyətinin yaxşı olmadığını görüb. Kanalımız vasitəsilə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciət edən Əbsalam Qurbanov epilepsiya xəstəsi olan qardaşının səhhətinin get-gedə pisləşdiyini bildirərək, ən azından müalicə ala biləcəyi bir xəstəxanaya yerləşdirilməsini xahiş edir. Təfərrüatlar video reportajda. 20.07.2001-ci ildə 10 saylı cəza çəkilən məhsədə Aslan Qurbanovla görüşdüm. Saat 4-5 radələrində. Mən onunla görüşən zamanda Aslanın səhhəti çox pis vəziyyətdə idi. Halsız halda mən onu gördüm. Onda onunla səhhətindən soruşdum. Səhhəti deyir, gündə gün və saat və dəqiqə get-gedə səhhəti çox pisləşir. Biz də bunu bilirik ki, türmədə bunun səhhəti ilə müalicə olunması heç bir yer yoxdur. Bizim də xahişimiz budur ki, bunu bir xəstəxanaya yerləşdirməsi, hətta Aslanın üstünə iki bir maddə qoyulub ki, qaçmaya meyilli, özünü öldürməyə meyilli və cəhdləri deyilir. Aslan nə özünü öldürməyə meyillidir, nə qaçmaya meyillidir. Biz də bunu bilirik ki, türmədə qaçmaya mümkünsüzdür və özünü öldürmək də mümkünsüzdür. Bizim xahişimiz budur ki, Azərbaycan Respublikası Prezidentindən, Cənab İlham Əliyevdən. Cənab Prezident, bu insan haqsız yerində içəridədir. 7 il iş alır. Bunu çox şeylərlə qınayırlar ki, haqsız, ədalətsiz şeylərlə qınayırlar. Bunun Bakı Ağır Cinayət Məhkəməsi oldu, apellyasiya məhkəmələri oldu, heç bir işinə baxılmadı. Bunun xidmət etdiyi vaxtlarına və təşəkkürnamələrində bu neçə ildir bütün xəstəxanaları biz gəzdirmişik. Bütün xəstəxanada ağır epilepsiya xəstəliyin və piçəti var. Dərmanların adı və piçətləri var burada. Bizim də xahişimiz budur ki, bunu tezliklə azad eləməyi, bunu xəstəxanalara yerləşdirməsi, bunu qaçmaya meyilli və özünü öldürməyə cəhd olan maddələri hər saatdə 5 dəqiqə qalmış buna imza atırlar ki, bu da bunu çox pis təsir eləyir. Kasıb insanın fikri nə ola bilər ki, hər gün bir manat qazansın, evə gedəndə bir çörə alsın ki, öz evinə getsin sakitçiliklə. Bizim bir belə bir deyək ki, bir problemimiz var idi, o Qarabağ problemi idi. Sağ olsun Ali Baş Komanda onu da həll elədi. Bizi çox sevindirdi. Biz də buna inanırıq ki, bu Aslanın barəsində də bizi sevindirəcək. Evdə xəstə anası var. Anasının vəziyyəti də günbəgün çətinləşir, fikirləşir. Bizim də çox əziyyət çəkirik, ora get, bura get, çox əziyyətlər çəkirik biz də. Bizim də qarşımız odur ki, Azərbaycan Respublikası prezidenti Cənab İlham Əliyev, aşağı qurumlara da səslin ki, bu insanın işinə baxılsın, bu insan tezliklə azad olunsun. Bu insanın heç bir günahı yoxdur. Əgər günahı da varsa, bunu əf eləyin. Azərbaycan Vista Prezident Mehriban xanıma üzümüzü tuturur ki, Mehriban xanım, siz də bir ana kimi Aslanı, anasını başa düşün, bunu tezliklə azad eləyin. Azərbaycan vətəndaşı, prezident və nə deməkdir? Azərbaycan vətəndaşların böyüyü deməkdir, ölkənin böyüyü deməkdir. Vətəndaşın da bir problemi olanda, düzdür, biz programı bilirik ki, prezidentlə görüşmək olmur, Mehriban xanımla görüşmək olmur, sadəcə də səsimizi belə çatdırmaq istəyirik sizə. Sizdən xahiş edirik ki, bir vətəndaş kimi səsimizə səs verin. Aslanın bu vəziyyətdə onu qoymayaq. Bir aslan deyil, neçə belə aslanlar var içəridə. Azərbaycanın cavan-cavan övladları çox çətin, çox əziyyət çəkirlər. Bu cavan-cavan övladları belə əziyyət verməyi Azərbaycanın gələcəyi az olmağı deməkdir. Bunlar Azərbaycan üçün bir ata olacaqlar, övlad sahibi olacaqlar. Necə biz gedib xidmət eləmişik, üzr istəyirəm. Bizim də övladlarımız öz vətən uğrunda canından, qanından keçməyə hazır olmalıdırlar və hazırıq ki, bizi də belə davam eləməli idi. Atamın adından müraciət olunub. O müraciət hələ demək olar ki, ola bilər hələ çatıb və çatmıyor. Biz periferiya xidmətinə də müraciət eləmişik. Nə
Hələ cavab, bunun üstündə qoyulan maddələr var. Özünü öldürməyə, qaçmaya cəhd olan maddələrinə görə bir müraciət eləmişik. Nə bildiriblər sizə? Hələ müraciətlər təzə olunub bunlar. Hətta bu kürdəxanadan çıxmamışdan qabaq, orada həkimlər bunu yoxlayıblar. Həkimlər də ona deyib ki, bu insan qapalı yerdə qala bilməz. Türmə şəraiti bunun üçün deyil, bu qapalı yerdir. Bu insan ağır epilepsiya xəstəliyi olduğuna görə və ürək damarları yaxşı işləməməyinə görə bu türmə şəraiti bunun türmədə elə bir şərait yoxdur ki, buna müalicə olunsun. Hərbi xidmətdən qabaq da bəzi problemləri var idi, xırda problemləridir. O da hərbi xidmətə gec getdi, 6 ay sonra getdi. Bunu yoxladılar, xəstə oldu, aparmadılar, xəstəxanaya yazdılar, ondan sonra 6 aydan sonra bunu apardılar. Biz də heç bir necə deyək ki, heç bir narazıçılıq göstərmədik ki, vətən uğrunda həmin müddətdə də 2012-də, 2011-12-də xidmətə gedib. Gözləri qıpqırmızı idi, halsız idi, çox halsız vəziyyətdə gördüm. Belə necə deyək ki, yerişi çox halsız idi, güclə yerirdi, ayaq üstə güclə qalırdı. Bu, biraz da davam eləyətə ola bilər ki, bunun ölümlə də üz-üzə ola bilər. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.